Gündəmə aid ən son xəbərləri Xəbər Bucağı kanalından əldə edə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Erkən nikahla ailə quran qadınlar var ki, sonradan ailələri dağılır, imkanları çox gözəl olur. Bunu halal yoxsa qeyri-halal zəhmətlə qazandıqlarını deyə bilmərik, amma vəziyyətləri yaxşı olur. Həmin qadınlar özlərindən 15-20 yaş kiçik oğlanlarla ya ailə qurur, ya da münasibət yaşayırlar. Global Net xəbər verir ki, bu sözləri ƏVFA Sosial Problemlərin Həllinə Dəstək İctimai Birliyinin rəhbəri Fatimə Hacıbəyli deyib. Nigar xanım verilişində qonaq olan Hacıbəyli qalmaqallı fikirlər səsləndirib. Bunun da səbəbi var, çünki həmin qadınlar zamanında yaşamadıqları münasibəti sonradan yaşamaq istəyirlər. Öz yaşıdları ilə isə bu münasibəti qura bilməzlər. Özündən yaşca kiçik oğlan başqa maraqla qadına yaxınlaşır, amma qadın yaşamadığı hissləri yaşamaq üçün.